Baxın, sizə indi ABB-nin tələsini göstərəcəm. ABB öz müştərisini baxın necə aldadır. Yazdığı məbləğdən daha çox məbləğ çəkir. Yəni belə bir şey heç bir bankda görməmisiniz məncə. Bəlkə də böyük ehtimal ki, sizin də başınıza belə bir şey gəlmiş ola bilər, amma yəni mən sizə burada baş verən hadisəni göstərim. Hal-hazırda kartımda 6 manat 75 qəpik var və mən burada beynəlxalq köçürmə hissəsinə girirəm. Bu, yəni beynəlxalq köçürmədə olsun ya başqa yerdə olsun, bunun heç bir fərqi yoxdur. Xəta zaten xətadır. Yəni bunu heç bir şey dəyişdirmir. Yəni mənim yazdığım məbləğ tamamilə fərqli məbləğ əks olunur. Mən keçən dəfə 400 manat göndərmək istədim. Məbləği göndərmişəm. 1 saatdan sonra dostum mənə yazır ki, bəs pulu niyə atmamısan? Mən də deyirəm ki, atmışam. Sonra mənə SS atdı ki, sən mənə sadəcə 1 dollar at, daha doğrusu 2 manat atmısan, 49 lira gəlir. Sən 400 manat əvəzinə 49 lira göndərmisən. Mən də dedim, yox, 400 yazıb göndərmişəm. İndi baxın, sizə burada mən xətanı göstərəcəm. Yəni, çox gülməli bir şeydir bankın belə bir hadisəsi olmağı. Mən bura indi misal üçün 3 dollar 94 var da hal-hazırda kartımda, aşağıda da gördüyünüz kimi məbləğ əks olunur. Mən indi 3 dollar göndərmək istəmirəm. Tutaq ki, 1 dollar göndərmək istəyirəm. Lap tutaq yaxşı 2 olsun ya da 1 olsun, yaxşı 1 yazdıq. Davam etə basaq. Baxın, indi ekrana nə çıxacaq? Mən 1 dollar yazıram. ABB bunu silib öz başına bura 1 dollar 17 sent yazdı. Komissiya hissəsində də heç bir komissiya yoxdur. Yəni zaten UPT ilə IBAN-a pul göndərmələrdə komissiya mövcud deyil. Yəni burada məbləğin dəyişikliyin komissiya ilə açıqlamaq olmaz. Burada ləğv elədim, X-ə basıram, çıxmır. Təbii ki. Biraz gözləyək. Bəli, bu şəkildə qalacaq böyük ehtimal ki, təkrardan açıram. Burada yenə beynəlxalq köçürmələrə girdim. UPT hissəsinə girirəm. Burada məbləğə yazıram ki, 3 dollar 94. Hamısını göndərmək istəyirəm pulun. Davam etə vurdum. Baxın, indi yenə öz başına öz istədiyi başqa bir rəqəmə dəyişdirdi. Yenə ABB deyir ki, yox, sən 3 dollar göndərmə, gəl 1 dollar göndər. Yaxşı, 1 dollar göndərək. Təsdiqi də vurmaq istəmirəm, çünki təsdiq eləyəndə də bu dəfə texniki xəta çıxacaq ya da ki, pul getməyəcək, iade olunacaq. Mən bunu neçə dəfə şikayət eləmişəm, amma məni blok atırlar. Baxaq indi gəlin şikayətdə nə baş verir. Həm problemi həll eləmirlər, həm attığım videoya baxmırlar və hər dəfəsində deyirlər ki, düzəldiləcək elə belə. Yəni artıq təxmini bir 2 həftədir ki, bu eyni şey dəfələrlə olub və yəni mən göndərdiyim məbləğin yerinə tamamilə başqa bir şey yazılır. Bir dəfə də 1 dollar 75-də ilişib qalmışdı. Neçə dəfə yoxladım, yəni kartda təsəvvür eləyin ki, 4 manat, 3 manat var idi. Ya 4 manat idi deyəsən, bilmirəm. Amma yəni məcbur eləyirdi ki, 3 dollar göndər də, yəni başqa bir məbləğ göndərmə. Mən burada indi sizə göstərdiyim bu mesajların hamısında chat hissəsini sizə göstərirəm. Burada neçə dəfə yazmışam, dəfələrlə bildirmişəm ki, bəs bankda, proqramda belə bir xəta var. Bunlar da hər dəfə mənə ya deyirlər ki, xəta bildiriş hissəsindən göndərin, halbuki o xəta bildiriş hissəsindən göndərin dedikləri hissə tam olaraq yəni tələdir, müştəri tələsidir. Mən ora yazıb göndərəndə oradan qətiyyən baxmırlar, yəni. Ya heç baxmırlar, tamamilə biz yaddan çıxmağını gözləyirlər ki, yadımızdan çıxsın, belə artıq xəta ya öz-özünə düzəlmiş olsun, ya nə bilim yadımızdan çıxsın, biz şikayət eləməyək. Burada yenə göstərdiyim adlar, baxın, eyni addır, eyni adamlar həmişə təkrar cavab verir. Ya mesaja çox gec baxır, sonra da chatı dərhal bağlayır. Mən çatıb cavab verə bilmirəm. Yəni işim gücüm var. Mən burada daim olaraq oturub ABB-nin cavab yazmağını gözləyəsi deyiləm ki. Burada yenə hər şeyi izah eləmişəm. Baxın, 1 dollar yazdığım mən bayaq dediyim söhbəti indi burada bunlara bildirirəm. Bunlar da deyir ki, xəta haqqında məlumat ver hissəsindən şikayət eləyin. Mən də şikayətin chat nömrəsini oraya yazmışam ki, burada şikayətimi zaten mən eləmişəm. 15 gün əvvəl demişəm mən bunu. Yəni qətiyyən baxmamısınız. Burada deyir ki, müraciətiniz müvafiq olaraq yönləndirildi. Baxılacaq, amma
Yani üstündən bunun 7 gün də keçib, gördüyünüz gibi 7 gün əvvəl gəlib. Bu mesajın üstündən də baxmadılar. Yəni bunu artıq mən sadəcə TikTokda və ya Instagramda paylaşaraq belə aydınlaşdırmasam, təəssüf ki, heç bir şey olunmur. Baxmırlar. Yəni gördüyünüz gibi burada da mesajı atmışam. Burada məni əngəlləyiblər vəbşi əsəbləşdiyim üçün. Mən burada xətanın əvvəlcə ekran şəklini atmışam. Daha sonra da burada əsəbləşib çıxışmışam ki, mesajlara nə vaxt baxasınız falan filan. Halbuki heç söyüşmə yazmasam belə heç bir şey yazmamışam. Yəni etik qaydaları pozmasam belə burada deyir ki, etik qaydalara riayət eləmədiyiniz üçün chatbotla yazışma imkanlarınız məhdudlaşdırıldı. Yəni birbaşa məni blok atdılar. Yəni bu çatdandan sonra mənə heç vaxt cavab vermədilər. İndi burada mən yenə başqa bir xətanın məlumatını atmışam. Bu təzə atmışam buna. Yəqin ki, baxarlar. Burada yenə eyni mövzunu mən təzədən izah elədim. İndi görək yenə baxacaqlarmı, yoxsa yenə 15 gündən sonra böyük ehtimal ki, yenə deyərlər ki, tətbiqi silin, yükləyin. Ya nə bilim, belə şeyləri zaten yəni mən yoxlamışam. Yəni bunları yoxlamadan mən qətiyyən chat xidmətinə yazmaram ki, yəni belə bir səhv var, bunu düzəltmirsiniz, elədir, belədir ya və yaxud nə bilim etik qaydalardan kənar bir şey yazım. Çünki sonuçta qarşıdakı insan da operatordur. Mən ona hər hansı bir etik normadan kənar bir şey yazmağımın mənası yoxdur. Burada yenə UPT ilə bağlı problemi bildirirəm. Virtual assistent məni qoşmur operatora, sonra operatora qoş deyirəm, qoşur. Daha sonrasında yenə yazdığım şeyi təkrar bir də yazmışam, videonu atmışam. Hər dəfəsində də deyirlər ki, təəssüf ki, video görüntü əks olunmur. Texniki xəta yazısı çıxır. Mən də deyirəm ki, sadəcə texniki xəta çıxmır. Burada da hətta videonu açıram ki, yəni baxın da video heç bir problem yoxdur. Yəni videonun açılışında gördüyünüz gibi video normal şəkildə açılır. Yəni mənə də deyirlər ki, amma video görüntü əks olunmur, açılmır, aça bilmirik. Yəni videoda hər hansı bir şey yoxdur. Yəni burada mən video açılmadığı üçün zaten şəkil olaraq aşağıda göndərdim ki, ekran şəkli olaraq, yəni əlimdən gəldiyi qədər mövzunu burada izah eləmişdim video üçün. Videonu açmadılar, çünki baxmaq istəmirlər və aşağıda da mən yenə deyirlər ki, xəta haqqında bildiriş ver hissəsinə bildir. Mən də orada zaten yazdığıma baxılmamışdı deyə buradan təkrardan bir də dedim ki, heç olmasa şəkil olaraq göndərim ki, şəklə baxsınlar. Yəni mövzunu heç olmasa texniki departamenti bildirsinlər ki, burada xəta var. Yəni yazdığım məbləğin yenə başqa şey çıxır. Burada da yenə təkrar izah elədim. Hardasa xeyli bir saatdan sonra bu yadımdadır təxmini. Düzdür, keçən həftə olmuşdu, amma müəyyən bir müddətdən sonra, hardasa 1 saatdan sonra yazdılar ki, yəni xəta haqqında məlumat yer hissəsinə yaz, yoxsa olmaz. Mən də dərhal cavab yazdım ki, oraya yazdığıma baxılmır.